18 Rasul Yumrus Fat Xama Baxışlarım cəlb edicidir, gözlərin isə mavi Mənim gözüm mavi deyil Bağışla sən can Başqasıyla səhv salmışam, üzürlü say Nəysə Eşqim məni dəli edir Sən onsuz da səysən Tanış olmaq olarmı sizlə? Xeyr, məndən əl çək Yən o qədər çirkinəmli deyir, məndən əl çək Sən kimsən danışırsan, mənlə action, action Mən Rəsul Yumru Sifət Dırmıq Production O qızın gözləri Badamı, badamı O baxışlarıyla Dəli edir adamı Adam bu qədər qəddar olmaz Eşi bəsti qutar Zəng uraram polis əmrləri gəlib səni tutar Məni niyə tutsunlar ki sevgi azaddırsan Nə çobutsuz xanım Sən mənim canım uzatma Qaralır qanım hə Səndən heç nə istəmirəm Bir dənə nömrə yetər Yaxşı sənlə tanış oluram 06-mış Nətər Gedək sənlə haramı gəzək Şəhər məsləhətdir Mənim rəyim suşu istəyir Dönər məsləhətdir Bir manat 55 qəpiyə üstündə də ayran Sən elə sevərəm ömrü boyu olmaz biz ayran Onu mənə çox görmə Allahım Ölərəm onsuz, ölərəm onsuz Ölərəm, ölərəm Ucalar qəylərə, ucalar nalə Ahım Ölərəm onsuz, ölərəm onsuz Dırmıq pradaş Sifət səndən ötürü Fərhad kimi dağ çapar Bir saatdır sənə yazıram, gir arada bax, vat çapar Yazacam da, nə olub edir hədib Hadruran da gələsiydi Gözdə gəlir yoldadır Mən ondan tanış eylə, burada problem nədir ki? Dava istəyirsən, hey Yoxsa nə? Onda ağzın danışını